Sumqayıt polisi şəhərdə koronavirus pandemiyasının yayılmasının qarşısını almaq məqsədilə reyd keçirib. Polis idarəsinin əməkdaşları şəhərin küçə və prospektlərində insanlarla izahedici söhbətlər apararaq onları tibbi maskalardan istifadə etməyin vacibliyi barədə məlumatlandırıblar. Reyd zamanı ictimai nəqliyyat vasitələrində tibbi maskadan istifadə eləməyən sərnişinlər və sürücülər aşkarlanıb. Həmin sərnişinlər avtobuslardan düşürülüb. Sürücülərə isə xəbərdarlıq olunub. Yolda sürücü dəfələrlə sizə xəbərdarlıq edilib, reydlər vasitəsilə və bütün vətəndaşlarımız, hamınızdan, hörmətli vətəndaşlarımız xahiş edirik. İlk növbədə də sürücü sizdən tələb edirik. Qoruyucu maskanı düzgün istifadə edin. Həmçinin profilaktik tədbirlər zamanı taksilərdə şəffaf arakəsmələrdən istifadə etməyə sürücülər, eləcə də avtomobilin ön oturacağında əyləşən sərnişinlər barədə qanuna uyğun tədbirlər görülüb. Sərnişin qabaqda oturmamalıdır. İkinci, arakəsmə yoxdur. Sərnişin bizi görəndə tibbi maskadan başlayır istifadə eləməyə. Siz ona tələb eləməlisiniz. Zəhmət olmasa sərnişin düşün aşağı, oturun arxada. Keçin arxaya. Siz də zəhmət olmasa sənədlərinizi təqdim edin. Şəhərdə yerləşən obyektlərdə sosial məsafəni gözləməyən şəxslərə xəbərdarlıq edilib. Mağazalara maskasız daxil olan alıcılar və həmin obyektlərin əməkdaşları cərimə olunublar. Ancaq istilik ölçən burada yoxdur. Bu... Hamısı var. Hani bəy istilik ölçən? Harada olmalıdır, o burada olmalıdır. Valla bizdə... Həm bir də eyni zamanda, eyni zamanda... Bir dakika, sıra var. Polis əməkdaşları tədbirlər çərçivəsində insanların sıx toplaşdığı bank və digər obyektlərin qarşısında sosial məsafənin gözlənilməsini təmin edib.